Sağlığında varlığı dünyasını dəyişəndən sonra şərəfli adı ilə doğma xalqının başını uca edən sənətkarlardan birisi də Respublikanın xalq artisti Əbülfəth Əliyevdir. Əbülfəth Əliyevin ifasında biz 50 ilə yaxındır ki, bizim gözəl muğamlarımızı, Zabıl Seygahı, Çargahı, Şuru, Rastı, öyləcə də gözəl, bir-birindən gözəl xalq mahnılarımızı dinləyirik. Radioda bu muğamlarımız, mahnılarımız səslənəndə diktor əlan eləməsə də o saat hamı tanıyır ki, bu Əbülfəth Əliyevdir. Çünki Əbülfəthin gözəl ürəyə yatımlı, gözəl səs diapazonu, gözəl ləhcəsi bu bizim xalqımızın yadından çıxmaz. Mən iki xatirə danışmaq istəyirəm Əbülfəth Əliyev haqqında. Bizim xalqımızın böyük oğlu, dünya şöhrətli Qara Qarayevlə SSR vaxtında hələ iki çağırış mən onun vəkili kimi Azərbaycan rayonlarında olmuşuq Əbülfəth Əliyevlə birlikdə onun dəstəsi ilə. İsmaillıda, oradan gələn Ağdaş, Ağsu, Ucar, Şamaxı, Kürdəmir, Əli Bayramlı bu rayonların hamısında biz birlikdə olmuşuq və onun bütün o görüşündən sonrakı konsertlərdə Əbülfəth Əliyev çox gözəl oxuyurdu. Qarada çox böyük məftunluqla buna qulaq asırdı. Xüsusi diqqət mənə deyirdi ki, bir sən fikir vergin onun xallarına, muğamlardan muğamlara keçmək, bizim musiqi dilində modulasiya deyirlər. Bu, böyük sənətkardır. Hamısından barabar deyir. Necə desən, onun bir qabal vurmağına fikir vergin. Özündən soruşanda ki, bunlar hamısı belə çox yüksək qiymətləndi, dedi. Əbülfəth dedi, Qara müəllim, qabal xanəndənin yaraşığıdır. Xanəndə qabal vurmursa, uzaqlaşırsa, o sənətdən də uzaqlaşır. İkinci xatirə 1944-cü ildə Azərbaycan Dövlət Konservatoriyasında təhsil aldığımız vaxtda ustadımız, müəllimimiz Üzeyir bəy cavan bəstəkarların hərəsini bir rayona göndərmişdi. O zaman 44-cü il yanvarın 1-dən SSR-nin dövlət himni ifa olunmağa başlamışdı. Mən də düşmüşdüm Ağdam rayonuna. Ağdam rayonunda şəhər radio şəbəkəsində bayaqları Mustafa müəllim qeyd elədi. Çox hörmətli bir yoldaş, bizim Ziyəddin Göyüşov o şəbəkənin müdürü idi. Onunla mən görüşdüm, məktəbliləri topladılar ora. Hər məktəbdən 5-10 nəfər böyük bir xor təşkil elədi. Bunlara öyrətdim, oxuduq bir iki gün dalbadal bunlar bu himni səsləndirdilər. Bu arada həmən bizim dostumuz, Allah ona da rəhmət eləsin, Ziyəddin Göyüşov Elmlər Akademiyasının müxbir üzvüydü. Dedi, xahiş edirəm, burada bir cavan oğlan var, ona qulaq asasız. Dedim, nə olur ki? Gətirdilər Əbülfəth Əliyev. Bu bir muğam oxudu, bir dənə də xalq mahnısı oxudu. Çox gözəl təsir bağışladı. Dedim, Əbülfəth, sən günü sabahdan köçməlisən Bakıya. Buna söhbət ola bilməz. Əbülfəth məsləhətdə də qulaq asdı. 44-cü ildən bugünə kimi 50 ilə yaxındır ki, biz Əbülfəthin gözəl ifasında bütün musiqi sevərlər, sənət adamları onun ifasında muğamlarımızı dinləyirik. Mən hər dəfə onun oğlu Raufu, qardaşı Əhmədi görəndə elə bilirəm ki, Əbülfəthin özü ilə üzbəyüz dayanıram. Yenə də onun gözəl, bir-birindən gözəl mahnılarını dinləyirəm. Əbülfəth burada sizin hamınızın və bütün Azərbaycan xalqının qəlbində yaşayan bir sənətkardır. Allah ona rəhmət eləsin.